Nizami Gəncəvi adına Sumqayıt Şəhər Texniki və Təbiət Elmlər Liseyində Azərbaycan ədəbiyyatının görkəmli nümayəndələrindən biri, milli romantik şehrin və mənzum faciənin banisi olan Hüseyin Cavidin anadan olmasına 140 illi ilə əlaqədar Mənim Tanrım Gözəllikdir, Sevincdir adlı tədbir təşkil olunub. Açılış nitqi ilə çıxış edən liseyin direktor müavini Ətrabə Tağıyeva Hüseyin Cavidin həyat və yaradıcılığı haqqında məlumat verib. O bildirib ki, Hüseyin Cavid daha çox dramaturq kimi tanınıb və ədəbiyyat xəzinəmizə bir-birindən dəyərli dram əsərləri bəxş edib. Əməkdar müəllim Ofeliya Babayeva, Abşeron Xızı Regional Təhsil İdarəsinin Metod Kabinetinin müdiri Gülbahar Haqverdiyeva qeyd ediblər ki, bu səbkidə keçirilən tədbirlər şagirdlərin inkişafında müsbət rol oynayır. Çıxışlardan sonra ədəb-bədii kompozisiyalar nümayiş etdirilib, Hüseyin Cavidin əsərləri səhnələşdirilib, video çarxlar göstərilib. Qeyd edək ki, Azərbaycan ədəbiyyatında ilk mənzum faciə olan Ana pyesi Hüseyin Cavidin dramatik növdə yazdığı ilk əsərdir. Ümumən onun dramaturgiyasında dövrün ümumbəşəri, böyük ictimai, siyasi və mədəni əhəmiyyətə malik problemləri öz əksini tapıb. O, Şeyx Sənan əsərində xalqları bir-birinə qovuşdurmaq üçün ümumbəşəri din ideyasını ortaya atıb. 1920-1930-cu illərdə Hüseyin Cavid Peyğəmbər, Topal Teymur, Səyavuş, Xəyyam kimi bir sıra tarixi dramlar yazıb. Bununla yanaşı o, həm də zəngin lirik, lirik-epik yaradıcılığa malikdir. Təəssüf ki, Stalin repressiyasının dalğası Hüseyin Cavid'dən də yan keçməyib. Ədib 8 il müddətində İrkutsk vilayətinin Taşet rayonunda İslah Əmək Düşərgəsinə məhkum edilməklə sürgün olunub. O, 1941-ci ildə məhz burada dünyasını dəyişib. Ölümündən sonra 1956-cı il martın 6-sında məhkəmənin hökmü ilə Hüseyin Cavid bəraət alıb. Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə Hüseyin Cavidin məzarı illər sonra Naxçıvana gətirilib və Cavid məqbərəsi adlı yerdə dəfn edilib. Şəmistan Fikrətli Ramiq Abbasov, Dünya TV.